Rasim Vaqifoğlu Hüseynov Naxçıvan Muxtar Respublikası Babək rayon icra hakimiyyətinin başçısı vəzifəsindən azad edilib. Unikal xəbər verir ki, bu barədə Prezident İlham Əliyev sərəncam imzalayıb. Dövlət başçısının digər sərəncamı ilə Ovni Mehbalıoğlu Muradov Babək rayon icra hakimiyyətinin başçısı təyin olunub. Ovni Muradov bu təyinatadək Naxçıvan Muxtar Respublikasının təhsil nazirinin müavini vəzifəsində çalışıb. O, ötən ildən etibarən təhsil naziri vəzifəsini icra edirdi. Qeyd edək ki, Ovni Muradov nazir müavini vəzifəsinə təyin olunana dək Babək rayon təhsil şöbəsinin müdiri olub.